işsizlikdən sığorta fondunun gəlirləri cari ilin müvafiq göstəricisi ilə müqayisədə artımla, xərcləri isə əvvəlki illərdə olduğu kimi gəlirlərinə bərabər olmaqla nəzərdə tutulub. Bu barədə Hesablama Palatasının işsizlikdən sığorta fondunun 2021-ci il büdcə layihəsinə rəyində məlumat verilib. Qanun layihəsinə əsasən 2021-ci ildə fondun gəlirləri 157,8 milyon manat məbləğində nəzərdə tutulub. Bu da fondun 2019-cu il icra göstəricisindən 31,5 milyon manat və 24,8% 2020-ci ilin proqnoz göstəricisindən isə 6,5 milyon manat və 4,3% çoxdur. Fondun növbəti il üzrə xərcləri 157,8 milyon manat olaraq nəzərdə tutulub ki, bu da 2019-cu ilin müvafiq göstəricisindən 2,3 dəfə, 2020-ci ilin göstəricisindən isə 4,3% çoxdur. Peşə standartlarının hazırlanması məqsədi ilə 2020-ci ilin müqayisədə 2 dəfə çox sayda standartın hazırlanması proqnozlaşdırılsa da, bu istiqamətdə növbəti ildə cari ildə olduğu kimi 2 milyon manat məbləğində vəsait nəzərdə tutulub. 2021-ci ildə işsizliyə görə sığorta ödənişləri üzrə proqnozlaşdırılan vəsait əhalinin məşğulluğunun təmin edilməsi üçün nəzərdə tutulan tədbirlərin həyata keçirilməsi üçün proqnozlaşdırılan vəsaitin 12,9%-ni bütövlükdə isə fondun xərclərinin 8,3%-ni təşkil edir.